Ben sana gamharken sen hemdem oldun özgeye. Dil büküldü, üzgür açtı, sal nezer her cizgiye. Tuli ömrüm keçdi hicranında, baktım güzgüye. Gençliğimden bir elamet görmedim ki, görmedim. Sevgi vermeyi bacarabilmeyen insanlar məncə bədbəxt insanlar. O qrupu dağıdan Samir Piriyev oldu. Biz Vagif müəllimlə vidalaşdıq, çıxdıq ki, heç də düzgün hərəkət eləmədik. Uşağıma mikrofon pulu yedizdirməmişim. Röyə Ayxanla yaz aylarından qabaq göməndə qazanırdım ki, bir ailəmə də baxa bilim. Lazımsız məsləhətlərə qulaq asıb neysə badına getdim və Vagif müəllimdən ayrıldım. Cəmaat nə fikirləşər ki, deyirsiniz, onu az danışdın. Elə bilərlər ki, ya mən danışıqmı bilmirəm. Harda gəldi görsənək, özümüzü belə deyək də, loru dilində desək, tamaşaçıya sırayaq. Sən Röyə Ayxana söz atırsan, hansı ağlına? Əminə xanım, bu mahnılarınızda üsyankarlıq var. Bu nədən irəli gəlir? Gördüklərimizdən mi deyim, hissettiklerimizden mi deyim, hissettirdiklerinden mi deyim? Yığılır, yığılır, yığılır səndə və misal üçün artıq sənə qarşı səhv edən insanların o qədər yorulursan səhvlərini ya başa salmaqdan, mən demirəm mən səhvsizəm, mənim də səhvim olub hər hansı bir insana qarşı oturmuşam, düşünmüşəm, özümü onun yerinə qoymuşam. Hər tərəf öz nöqtəyi nəzərindən baxanda bu şeyi düz görür də ki, mən düzəm. Hər də öz aləmində düzdür. Amma özünü çalışanda, digər insanın yerinə qoyanda artıq özündə o əyriləri tapa bilirsən ki, ayo, mən demək ki, burada, misal üçün, virgül qoymalıydım, amma mən nöqtə qoydum, niyə belə elədim. Amma baxırsan ki, insanlar sənə qarşı belə deyil və sən onlara hər dəfə bunu başa salmaqdan o qədər yorulursan, o qədər yorulursan və artıq düşünürsən ki, elə mən bu çumahnımı oxuyum və bunlara itaf edeyim. Başa düşən öz payını götürəcək. Əminə xanım, nələr gördünüz? Nələr görmədim. Gələn səhər oxuyacam, nələr görmədim. Yaxşını da gördüm, pisi də gördüm. Amma ən vacibi və özümdə dəyərləndirdiyim müsbət cəhətlərimdən biri odur ki, istər yaxşı heç, onsuz da yaxşıdır. Amma pis gördüklərimdə də belə, təbii ki, mənim addımlarımın, mənim seçimimin nəticəsidir ki, bu belə pis alındı. İstər insan baxımından olsun, istər hər hansı bir şey olsun. Amma düşünürəm ki, ən böyük müsbət cəhdim odur ki, yəni, pis olsa da belə, yəni, mən demirəm ki, kaş ki, mən bunu eləməyəydim, nəticədə də bununla qarşılaşmayaydım. Elə nə yaxşı ki, mən bunu elədim, nə yaxşı ki, nəticəsində bununla qarşılaşdım, nə yaxşı ki, bu insanı tanıdım. Yoxsa ki, elə hər şey yaxşı olsa maraqsızlaşar, yəni, düşdürəm əsə. Yəni, keçmişlə yaşamız? Yox, qətiyyən. Keçmişlə yaşayıram, baxır harada, baxır necə. Amma keçmişdə olan bütün o pis şeyləri ürəyimdə daşıyım, onda mən yaxşı insan olmağa da bacarmaram yəni. Çünki o kin, küdurət ki var keçmişlə bağlı, hamının həyatında var ki, kimsə qəlbini qırıb, kimsə sənə qarşı səhv addım atıb. Onların hamısını ürəyində ruslar demişkən, skaplovit eləyib saxlayırsan və nəticədə artıq sən başlayırsan, İndən sonra həyatıma daxil olmaq istəyən insanlara qarşı da şübhəli yanaşırsan. Bundan sonra da inanacağım, sevəcəm də, inanacağım da, güvənəcəm də. Əks halda o mənə itirəcək. Yəni, mən nə itirəcəm ki? Qadın kimi özünüzü xoşbəxt hiss eləyirsinizmi? İnsan olaraq xoşbəxt hiss eləyirəm, bunu bir dəfə demişdim. Amma qadın olaraq tam da xoşbəxt yox. Ümumiyyətlə, insan sizə deyirsə ki, mən 100% xoşbəxtəm, demək ki, o hansısa bir psixologun pasiyentidir. Çünki 100% xoşbəxt olmaq mümkün deyil. Allah bir tərəfdən alanda bir tərəfdən verir. Amma şükür edirəm ki, verdikləri məni qane eləyən tərəflərdir. Sən mənim ruhuma toxuna bilmirsənsə və hamı kimi standart şablon bir insansansa, təbii ki, ruhunuza toxunan bir şəxs varmı? Belə olur da, əvvəldə düşünürsən ki, hə, bu odur. Sonra görürsən ki, yox, bu o deyil. Sən, bu odur, yox, bu o deyil. O da o deyillərin o qədər arasında qalırsan ki, artıq özün də yorulursan və zamanın axarına buraxırsan. O olan da olacaqdır, olmayanda da olmayacaqdır. Amma istəyiniz varmı yenidən ailə həyatı qurmaq? Yox, ailə həyatı qurmağa yox, çünki mənim 8 yaşımda qızım var. Onun gələcəyini düşünürəm. Amma rusların bir dənə söz var, nikada ni qvari, nikada. Yəni, birdən ola bilər ki, həqiqətən elə bir insan çıxa qabağıma ki, ruhuma da toxuna, ürəyimcə də ola. Hər şey çox gözəl ola bilər və o təklifi eləyə bilər, mən razılaşa bilərəm. O da ola bilər. Amma düşünmürəm. O daha çox mənim anama bağlıdır, nənəsinə bağlıdır. Hətta yatanda onlar bərabər yatırlar, mən o bir otaqda yatıram. Tutalım ki, mamam hansısa bir seriala baxır, naushniklə qırağdadır. Artıq görəm ki, qızım mamamın iyini hiss eləmir yanında və artıq narahat yatır. Yəni, o dərəcədə böyük bağlılıq var və bu məni çox sevindirir. Atası nə əlaqəsi var, yoxsa necə? Yəni, görüşürlərmi? Yaxşı olar hər şey. İnşallah, yaxşı olar. Ümumiyyətlə, insanlar
ata olmaq şərt deyil, ana olmaq da şərt deyil. Sən onu hiss eləməlisən. Və bütün insanlar nəsə missiya daşıyır da bu həyatda. Sən o borcu, o borcun yükünü hiss eləməlisən. Material nə demirəm, gəl uşaqva bir şey al və yaxud anava bir şey al. Sən sevgi verməlisən insanlara. Ona görə sevgi verməyi bacara bilməyən insanlar məncə bədbəxt insanlardır. Tərzimdən və yaxud Vaqif Qərəzadə məktəbindən və yaxud kənarda mənə baxan bir adam deyər ki, yox, bu qız meyxanadan tamamilə uzaqdır. Amma mən meyxananı, yəni, bəziləri var, misal üçün, bayağılaşdırırlar, musiqi artıq başqa cürdə, yəni də. Amma bir var deyişmə, çünki bu hər bir adama ilahidən qismət ola bilməz belə bir şey ki, sən iki dəqiqənin içində düzüb qoşasan və elə hikmətli sözlər deyəsən, qafiyəli, qafiyə şəklində və düşünürəm ki, çox gözəl sənətdir. Bu söz sənətidir, yəni bu pis ola bilməz. Çünki gözəl bir şairimiz var, Elçin. Onun da sözü var ki, sözlər canlıdır, sözlərin xətrinə dəyməkdən qorxun. Və əgər qarşındakı bir insan nadandırsa və yaxud əqlicə geridirsə, sən o sözləri ona israf eləyib deməsən, onunla sözlərə zülm etmiş olursan. Ona görə də söz sənəti düşünürəm, çox müqəddəs sənətdir. Qadınların ümumiyyətlə meyxana deməyini necə, münasibətiniz necədir? Səmirə xanım, mən çox istəyirəm Səmirə xanımın xətrini. Hə, doğrudan çox istəyirəm. Özü də mənim şeydir, qızım, gözəlim. Çünki mama ilə də əlaqələri çox yaxşıdır. Yəni ki, bu insan bunu bacarır, niyə də yox. Amma mən soruşsaydı, sənəsə ki, olsa məndə o istedad, yəni mən eləyə bilmərəm. Bir müddət öncə Röya xanımla da bir duetiniz demək olar ki, dillər əzbərinə çevrildi. Hətta bəzilər dedilər ki, Əminə xanım elə bu duetdən sonra sanki tanındı. Sanki Əminə xanımı heç kim tanımırdı, məhz bu duetdən sonra, yəni işığı parladı, ulduzu parladı. Siz belə düşünürsünüzmü, həqiqətən belədirmi? Mətbəx tanıyırdı məni. Musiqi camiyası, məşğul biznes sözünü sevmirəm, onu deyirəm. Yəni, bu bütün musiqi camiyasının mətbəxi tanıyırdı. Tanıyanlar da həmişə ki, yəni, sən W3-o, Aypara, Vagif, müəllim, oxu da, çıx da, üzə çıx da, üzdə yoxsan, səni biz tanıyırıq, bütün mətbəx, bütün müqənlər tanır. Hamısı eyni xorla bir səs sözü deyir ki, Aminə yaxşı oxuyandı və sən bunu çıx, sübut elə ispatla, yəni səhnələrə çıx. Ona görə düşünürəm ki, düz deyirlər, o deyətdən sonra mən tanındım ki, məni sənətə gətirən Ənvər Sadıqovla Vagif Qərəzadə oldu, amma səhnəyə qaytaran Muxtar Həbsənovla Röya Ayxan oldu. İncimişdinizmi, nədir səhnədən belə, niyə bu qədər? Yo, ara deyə hətta Aypara qrupundan danışdınız illər öncə kifayət qədər də uğurlu qruplardan biridir Vagif müəllimin yaratdığı qrup. Ondan sonra bir durğunluq və Röya xanımla. Yəni bu planlaşdırılmış bir şey idi mi, yoxsa necə? Yox, planlaşdırmamışdım. Çünki artıq mən gördüm ki, get-gedə elə tərzlər sevilir. Elə tərz sevilir, elə musiqilər dinlənilir ki, mən ya oxumamalıyam ya da o tərzi oxumalıyam. Öz tərzimi də istəsəm oxumağa, ya mənə böyük bir yerdən dəstək gəlməlidir. Tək başıma mən bunu eləyə bilməyəcəm. Ona görə dəstək də böyük yerdən oldu və mən artıq öz tərzimi yavaş-yavaş ispatlamağa çalışdım. Az öncə Aypara qrupundan söhbət açdıq. Yenə də dediyim ki, kifayət qədər uğur qazanan bir ad idi. O qrup niyə dağıldı və ümumiyyətlə, o qrupdan niyə çıxdınız? O qrupu dağıdan Samir Piriyev oldu. Necə Vagif müəllim yox, biz Vagif müəllimlə vidalaşdıq, çıxdıq. Ki, heç də düzgün hərəkət eləmədik. Sonra da Samir Piriyev dağıtdı qrupu. Yəni, ona görə mən artıq o ərəfədə də ailə həyatı qurdum. Və mənim üçün həyatımın ən çətin dönəmi başladı. Çünki mənim üçün dəstəyi bilənər bilir ki, valideynlərimdən almışam. Hər zaman. Yəni, mən həmişə bir sözü demişəm ki, burada bir qeyri-adi, yəni pis bir şey yoxdur da, padlo deyirlər, yəni elə bir şey yoxdur. Hamımız öz sənətimizin çörəyini yedizdiririk evladımıza. Amma misal üçün, mən uşağıma mikrofon pulu yedizdirməmişəm, çünki mənim anam atam baxıb həmişə uşağıma. Ki, onsuz da, mənim uşağımın 8 yaşı var, Röya Ayxanla yaz aylarından qabaq göyə mən nə qazanırdım ki, bir ailəmə də baxa bilim. Nə olduysa yaz aylarından sonra oldu. Vagif müəllimlə dediniz, onun yanına getdiniz. Yəni, nəsə bir küsülük mi oldu, yoxsa necə? İnciklik mi oldu, yoxsa? Vagif müəllimlə gedəndə, neçə yaşım olardı mənim? Onda aradasa bir 19-20 yaşım var idi mənim. 15 yaşımdan Vagif müəllimin yanındaydım. 20 yaşım. Çünki mən 20 yaşında ailə həyatı qurmuşdum. İncili olmadı. Sadəcə, yaşımı da niyə görə deyirəm ki, yəni, İndiki kimi düşünmürdüm, indiki kimi dərk eləmirdim. İndi mənim %100 öz fikrim, öz qərarım varsa, misal üçün, o vaxtlarda haradasa lazımsız məsləhətlərə qulaq asıb, deyinsə, badına getdim və Vagif müəllimdən ayrıldım. İndi
əlaqəmiz var mı? Çox gözəl əlaqəmiz var. Onun həmişə halını soruram, xətrini soruram. Soram, çıxdığım verilişləri izləyir. Yəni, mənim üçün böyük fəxr edici bir hisdir. Nə deyir öz sevimli tələbəsi haqqında? Bəyənmədikləri anlar da olur. Və mən bilirəm ki, o mənə hər zaman hər şeyin düzünü deyir. Yəni ki, tək mənə xoş olsun deyə ki, çox bəyəndim kimi bir sözlər işlətmir. Bəyənmədiyi də olur, çox bəyəndiyi də olur. Əsas odur ki, o bir dəfə bir efirə gedirdim, canlı efirə. Vagif mənimlə əlaqə saxlamışlar. Vagif mənim demişdi ki, onu az danışdırın, çox oxutdurun. Mən də belə bir təhər olmuşdum. Sonra Vagif mənim dedim ki, Vagif mənim cəmaat nə fikirləşər ki, siz onu az danışdırın. Elə bilərlər ki, mən danışıqmı bilmirəm. Və yaxud nəsə də. Vagif mənim demədi ki, sən gördür haranı düşünürsən. Amma mən onu nə məna ilə demişəm. Yəni sənə elə gəlmir ki, mənim sənin üçün deməyim ki, onu çox oxutdurun. Yəni, gözəl bir sözdür də, yəni, bu sözü mən deyirəm. Sonradan gördüm ki, həndə, orada mən bu kişidən get-gedə çox şeylər hələ öyrənəcəm. Vagif müəllim, ümumiyyətlə, show biznesin, musiqi camiyasının ən nömrə bir, ən öndə gedən ulduzlarını yetişdirib. Və əvvələ belə bir fikir yaranmışdı ki, Vagif müəllim, ümumiyyətlə, öz tələbələrini, show proqramlar olsun, toylar olsun, yəni, icazə vermirdi çıxış eləməyə. Siz show proqramlarda çıxış eləyirsiniz hal-hazırda, bildiyim qədəri ilə. Bəli, o dövrdə də çıxış eləyirdik. Vagif müəllimin işlərində də çıxış eləyirdik. Yəni, icazə verirdim sizə? Yəni, çünki belə bir fikir yaranmışdı ki, icazə vermirdi ki, mən... Yox, o səhv fikirdir. Vagif müəllim icazə vermirdi, hər hansısa qalma-qal xarakteri daşıyan verilişlərə çıxaq. Harada gəldi görsənək, özümüzü, belə deyək də, loru dilində desək, tamaşaçıya sırayaq. Qızları deyə bilmərəm, mənə... Vagif müəllimlə başqa heç kimi işinə öyrətməyib. Aypara qrupu yoxsa W3O? Biraz çətin sualdır mənim üçün. Çünki hər ikisi mənim o, belə deyək də, müqəddəs, yox, pak, təmiz günlərimin elə bir yadigarıdır da, beynimin içindəki olan o vospominaniyalar. Amma hökməndə birini seçməliyəmsə, Aypara deyərdim. Ha, Aypara deyərdim. Çünki o daha sonraki etapıydı. Və daha maraqlıydı. Hamı öz işi ilə məşğul olsa, daha maraqlı, daha sakit, yəni ki, daha maraqlı olar da düşünürəm. Yoxsa ki, mən özümdən daha qat-qat üstün müğənniyə çalışım, söz atım. O varota var da göydə, topu ora tullamaq istəyirsən, o girmir də, o varotaya girməyəcək də. Çünki o yüksəkdə də topu götür, get qırağda oynadın, deyirlər adama. Bu yaxınlarda gördünüz də Röyə xanım, Natıvan xanım, yenə parik qalma qalı. Ümumiyyətlə, sırf bu mövzuya aid eləmirəm, amma özüm də ora daxiləm deyə bu sözü deyirəm. Sən artıq görürsənsə ki, sən sönürsən, özündən qat-qat böyük pillədə olanlara, yəni söz atım ki, təki dillərə düşüm, danışılım və baxışları toplayım. Tamam, sən o baxışlarını toplayacaqsan, dillərə də düşəcəksən, adam oturur düşünürək ki, nə danışacaqlar biz mənim barəmdə? Sən Röya Ayxana söz atırsan, hansı ağlına? Nə deyəcəklər? Deyəcəklər, bravo, düz deyir, əlbəttə ki, yox. Çünki xalq tərəzi var da, bax, kimi daha çox sevir, kim xalq artistidir. İnsan xoşbəxt olanda, yəni öz işinə məşğul olanda, həyatında hər şey normal olanda düşünmürdü o barədə ki, kiməsə söz atım, kimsə dartımı, bəlkə mənim başlayıcılar müzakirə eləməyə. Demək istəyirəm ki, mən heç vaxt deməyəcəm, bax, belə bostan belə, mən heç vaxt deməyəcəm ki, mən birincilərin birincisi və yaxud birinci olacam. Çünki hər kəsənin öz dinləyicisi var və mən də məni sevib, məni dinləyənlərə təşəkkürümü bildirirəm, mən də öz növbəmdə çalışıram. Zövqlü qulaqlar üçün keyfiyyətli musiqi təqdim eləməyə. Mən sənə əqəm xarikən, sən həmdəm oldun özgəyə. Bel büküldü, üz qırışdı, sal nəzər hər cüzgiyə. Tuli ömrüm keçdi hicranında, baxdım güzgüyə. Gəncliyimdən bir əlamət, görmədim ki, görmədim. Mən bu dünyada ədalət, görmədim ki, görmədim. Dözdüm ər zülmə səadət, görmədim ki, görmədim. Mən bu dünyada ədalət, görmədim ki, görmədim. Dözdüm ər zülmə səadət, görmədim ki, görmədim.